Yuxuda pul saymaq yuxu görənin həyatında yaxşı və xeyirli hadisələrin baş verəcəyinə işarə edir. Xəyalpərəst təxirə salınmış arzularına, ideallarına, hədəflərinə və həyat tərzinə hamar və qüsursuz addım atacaq və onları həyata keçirəcək. Bu arzularını həyata keçirdikcə həyatından çox xoşbəxt və razı qalacaq. Yuxuda pul saymaq insanın kiçik təşəbbüslərlə başladığı işin böyüyüb ən yaxşısı olacağına, həm də böyük qazanc əldə edəcəyinə yozulur. Yuxuda pul sayan və saymağa davam edən insan həyatında həmişə yaxşı hadisələri özünə çəkəcək və hər zaman yaxşı inkişaflar olacaq. Yuxuda pul saymaq bu kədərli günlərin sona çatacağına işarədir, xəyalpərəstin heç gözləmədiyi vaxtda xoş xəbər alacağına işarədir. Kim yuxusunda kağız və ya sikkə saydığını görsə, iş həyatındakı kiçik vəzifələrini məsuliyyət hissi ilə yerinə yetirəcək və qısa zamanda çox yüksək vəzifələrə çatacaq. Yuxuda çoxlu pul saymaq başqa yuxularda olduğu kimi böyük məbləğdə pul görməklə bağlı da müsbət mənalara malikdir. Yuxusunda külli miqdarda pul saydığını görən insan həyatında maddi sıxıntılardan qurtulacağını və çoxlu pul qazanacağını düşünə bilər. Yuxuda sayılan külli miqdarda pul insanın hesabda olmayan yaxşı bir qazanc əldə edəcəyinə işarə kimi yozulur. Yuxuda qəpik pul saymaq. Yuxuda qəpik pul saymaq real həyatdakı mənasına bənzəyir. Xəyalpərəstin maddi cəhətdən rahat olacağına, kreditorlarından debitor borclarını alacağına və ya işinin qarşılığını alacağına işarə edir. Bəzən maaş gün yaxınlaşdıqca qiymətləndirilir. Yuxuda kağız pul saymaq. Yuxuda kağız pul saymaq hər kəsdən gizli qalan bir sirrin üzə çıxacağına işarədir. Yuxu alimləri yuxuda kağız pul saydığını görən şəxsin malının üzə çıxacağına işarə etdiyini bildirmişlər. Bu yuxu insanın qısa zamanda ev alacağına və öz mülkünün olacağına işarə edir. Yuxuda başqasına məxsus olan pulu saymaq zamanla qazanılan pulun itəcəyinə işarə edir. İnsanın çalışaraq yığdığı pulun oğrular tərəfindən oğurlanması hikmətdir. Yuxuda başqasına məxsus pulu saydığını görmək, insanın həyatında özünə inamının olmadığına və başqasının işini görərkən çox xoşbəxt olduğuna işarədir. Yuxuda köhnə qəpikləri saymaq. Yuxuda köhnə qəpikləri saymaq, zərər çəkdiyiniz bir vəziyyətdə heç kimin bilmədiyi işlərə qapının açılacağına işarə edir. Yuxuda köhnə sikkələrin sayılması böyük və dəbdəbəli bir ev üçün hikmətə işarədir. Həmin şəxsin özü və ya ailəsi üçün çox gözəl bir ev alacağı bildirilir. Köhnə sikkələrin sayılmasının digər mənası, insanın tarixi bir insana çox heyran olması və xəyalpərəstin bu şəxslə oxşar aqibətinin olacağıdır. Adamın davranışının maraqla qarşılanacağı və gündən günə daha çox hörmət edilən bir insana çevriləcəyi şayələri var. Yuxuda yeni qəpikləri saymaq, heç kimin gözləmədiyi bir zamanda baş verəcək sürpriz bir hadisəyə yozulur. Xəyalpərəst tezliklə evlənəcəyi biri ilə tanış ola bilər.